İnsan beyni kompüterin Windows-u kimi zəif və sürətli ola bilər. İnsan şüuru iti ola bilər və küt ola bilər. Məsələn, kompüterdən başı çıxanlar bilirlər ki, əgər Windows XP, yəni birinci Windows olsa, hansısa sualı verirsən, kompüter onu çox-çox fikirləşir, sonra cavab verir. Amma Windows 10, Windows 11 sualı verməyə bilmə, cavabını alırsan. Yəni ki, fikirləşmə qabiliyyəti güclüdür. İnsanlar də elədir. Hərdən elə sadə bir söz deyirsən, onu başa düşən həmin dəqiqə başa düşür. Ki sən nədirün? Göydə tutur. Amma adam var. O quş balasına yeməyi necə xırda-xırda ağzında yeyir, əzir verirsə, balaca-balaca yedizdirirsə, O insana da elə xırda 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 başa salmalısan ki, bağdan başa düşsün söhbət nəyidən gedir. Yəni belə insanlar da var. Millətindən fərqli olmuyor. Amma biz indi öz millətimizdən azəri türklərindən danışacağıq. Hansı ki, ana dili azəri türk dili olan millətdən. Yəni bizim millətdən danışmaq istəyirəm. Bəziləri, çoxları Rusiyada yaşayaraq Azer sözünə təhqir kimi yanaşırlar. Bəli, bəli, təhqir kimi. Xay, mənim əzizlərim. Məsələn deyəndə ki, "T azər", deyir, "Sən məni niyə söydün?" "Bu təhqirdir, sən məni unijet etirdin. Azər sözü unijeynidir." Gör nə qədər o Windows XP olasan ki də bunu mədəni formada deyirəm ha. Nə qədər beynin iti olmıya ki, gələ belə bir söz desən ki, "Azər sözü təhqir sözdür." Azər sözü hardan təhqir ola bilər? Azər sözü sənin dövlətvin Azərbaycan sözünün birinci adıdır. Azər Baycan, yəni Azərbaycan yurd deməkdir. Azərlər yurdu. Azər sənin ən qədim adındır. Hansı ki 5000 il 6 mindir sənə Azər deyilib. Yəni o da qulluq edən, o da pərasitçi edən 6 mindil bundan qabaq hansı ki otpəras olmuşuq, İslamdan qabaq o vaxtdan bizi Azərlər deyiblər, Azərlər deyiblər. Yəni o da Star şəhərlərnər odlar. Azərbaycan odlar yurdu deməkdir. Azərlər yurdu deməkdir. Deyir mənə Azər demə. Bu mənə üçün təhkirdir. Azər deməmə. Bəs sənə nədirsən? Azərsən də Azərbaycan Qazaxstana Qazax demirlər. Özbəkistana Özbək demirlər. Səhət Azərbaycanı Azər deyirlər. Sənin adın Azərdir. Oğluna Azər adı qoya bilərsən. Azərbank, Azər musika, Azərinə blumla deyə bilərsən amma sənə azər deyəndə sən təqrir kimi götürsən. Yenidə indi bir-birən bir-dənə bir o başa düşənər başa düşür ki, azər sözü bizim ən əziz sözümüzdür. Mənə 100 dəfə desinlər azər, mənə 1000 dəfə desinlər azər. İndi başa düşməyənlərə o quş ağzında xırdaladığı kimi xırdalayıb yavaş-yavaş ona başı salladım ki, azər sözü bizim tanımızdır. Azər bizim qanımızdır. Əgər sənin millətün azəri türk deyilsə Sənə azər deyirlərsə öyrəyiniz istir elə qəbul elə. O şəxslər ki ana dili azəri türkidir. Azər türk ana dili azər türkidir. Ona azər deyirlər. Onu təqdir kimi bilirsə, səndən axmaq adam yoxdur.